Maliyyə ilə bağlı çətinliklər bir insan üçün çox cansıxıcıdır. Sanki dünya əslində o an titrəyən bir gəmi kimi olur və bundan sonra da hansı yolla gedəcəyini bilmirsən. Əlinizdə pulunuz var və siz onu tutarkən dəyərini itirir. Yəni pullarınız əlinizdədir, amma dəyər olaraq əlinizdən çıxmış olur. Onu möhkəm tutursunuz, yastığınızın altına qoyub yatırsınız və yenə səhər duranda o yarı dəyərini itirmiş olur. Və bu da bir imtahandır. Bəs bunun öhdəsindən necə gələk? Adətən insanların maddi baxımdan çətinlikləri olanda onlara öz həyat tərzlərini tənzimləmələri məsləhət görülür. Çünki bizlər çox vaxt ehtiyacımız olmadığı şeyləri belə satın alırıq. Əvvəllər maliyyə baxımından sıxıntımız olmadığına görə, önəmli olan və olmayan hər şeyə görə pul xərcləyirdik. Lakin maliyyə sıxıntısı ilə qarşılaşdıqda biz artıq eyni şəkildə bunu xərcləyə bilmirik. Təsəvvür edin ki, övladlarınıza, bəli, biz bir az çətin dönəmdən keçirik və sizi özəl məktəbdən çıxarmaq məcburiyyətindəyik. Çünki ödənişi edə bilmirik. Hazırda bu qərar bizim üçün daha yaxşıdır. Ödənişi edə bilmədiyimiz üçün sizi bu məktəbdən çıxarıb, başqa daha ucuz bir məktəbə qoyacağıq, deyə onlara izah edirsiniz. Əgər bunu övladınıza deməkdə xəcalət çəkirsinizsə, o zaman həyat yoldaşınızdan kömək istəyin, o sizin yerinizə bunu desin. Həmçinin əgər maddi vəziyyətiniz yaxşı deyilsə və siz banka gedərək kredit götürürsünüzsə, elə bunun özü də çətinlik üstünə çətinlik deməkdir. Və bu barədə deyiləcək bir söz yoxdur. Çünki Allah belə bir şey etməməyimizi buyurur. Sələmə, faizə yaxınlaşmağı qadağan edir. Və yaxud toy etmək qərarına gəlirsiniz və toyunuz hər kəsin təəccüblənəcəyi səviyyədə olur. Hətta Instagramda hər kəs bu toy haqqında danışır. Hər yerə sizin şəkilləriniz yayılır və s. Ancaq evlilikdən 2 ay sonra bunun haqqında artıq heç kim heç nə danışmır. Valideynləriniz isə toydan 2 il keçməsinə baxmayaraq hələ də bu toyun kreditini ödəməli olur. Instagramda paylaşılan şəkillər, insanların heyran qalması və başqa heç bir şey Allahın haram etdiyi, qadağan etdiyi faizə girməyə səbəb vermir. Bir evlilik, bir toy üçün bu qədər borc, bu qədər kredit götürməyə dəyməz. Bir müsəlman olaraq toyunuzu sadə şəkildə, çox xərc çıxmayan bir şəkildə etməyimiz lazımdır. Çünki Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin də ən xeyirli dediyi toy xərci ən az olandır. Elə bir toy ki, bizimlə birgə ailə üzvlərimiz, qardaş bazılarımız, hətta yoxsullar, imkansızlar belə iştirak edəcək və gözəl şəkildə də mehir veriləcək. Beləcə Allah bu toya da bərəkət verəcəkdir. Özünüzü böyük maliyyə sıxıntılarına salmadan yeni bir ailə qurmuş olacaqsınız. Allah insanların əzabını yüngülləşdirməklə bağlı bir şey söyləyəndə, heç vaxt bunu onlara öz problemlərini həll etmək üçün pul vermək yolu ilə etmir. Onlara verdiyi, etdiyi şeylərə görə, özünün onlara olan razılığından və məmnunluğundan danışır. Amma materialist olub yalnız bu dünyanın arxasınca qaçmaq həqiqətən çox pis vərdişdir, çox pis. Belə ki, əl çantası ən son dəbə uyğun olmalıdır. Ayaqqabı son model olmalıdır. Parfümeriya, maşın, telefon, hətta hamam və mətbəx də dəbə uyğun, son model olmalıdır. Sizin buna artıq maddi gücünüz yetmir və elə bu zaman siz depressiyaya düşürsünüz. Beləliklə, özünüzə kömək etmək və bu maddi çətinliklərdən qurtulmağın yollarından biri də xərclərinizi nizamlamağınız, tənzimləmənizdir. Yəni, artıq xərclərdən uzaq durmağınız lazımdır. Digərlərində olan şeylər sizdə yoxdur deyə utanmaq lazım deyil. Əksinə, siz bununla övladlarınıza, başqalarına örnək olmalısınız. Buna görə də zəngin olduğunuz zamanlarda, maddiyyatınız yaxşı olduğu zamanlarda təvazökar olmaq lazımdır. Çünki bütün bunlar bir gün əlinizdən gedə bilər. Misal üçün, küçədə gəzərkən bəzən nələrsə ilişib yıxılırıq. Amma çox halda ciddi zədələr almırıq. Çünki yerə yaxın vəziyyətdə oluruq. Amma bir də səmada uçduğunuz zaman yerə yıxıldığınızı düşünün. Onda bütün sümüklərinizi sındırmış olarsınız. Yəni ki, sizin adsanınız, şöhrətiniz, zənginliyiniz olsa belə, yenə də özünüzü təvazökar aparmağınız lazımdır. İnsanlara salam verin, onlarla ünsiyyət qurun. Onlara gülümsüyün, bacardığınız qədər onlara yardım etməyə çalışın. Namazları məscidə getməyə çalışın. Namazdan sonra insanlarla ünsiyyət qurun. Məscidə getməyinizin maddi baxımından yaxşı halda olmaqla və ya kasıb olmaqla heç bir əlaqəsi olmamalıdır. Yəni, bacardığınız qədər namazı qaçırmamalı, cümələri qaçırmamalısınız. Beləcə bunlar da çox önəmli məsələlərdir. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.